Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Tovuzda bir gündə 3 nəfər dəm qazından zəhərlənib. Onlardan biri həyatını itirib. Belə ki, rayonun Düz Cırdaxan kəndində 29 yaşlı Gülnar Yusifova hamam otağında huşunu itirib. Təcili tibbi yardım maşını ünvana gəlsə də, kənd sakininin həyatını xilas etmək mümkün olmayıb. Onun dəm qazından zəhərləndiyi məlum olub. Digər hadisə Alakol kəndində qeydə alınıb. Günay Eldarqızı Quliyeva dəm qazından zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Vəziyyətinin qənaətbəxş olduğu bildirilir. 26 yaşlı Ayşə Əliyeva Eldar qızı da xəstəxanaya dəm qazından zəhərlənmə diaqnozu ilə yerləşdirilib. Bakı və Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə həftə sonu yarmarkaları fəaliyyətə başlayıb. 100-ə yaxın fermerin iştirak etdiyi məhsul təqdimatında qiymətlər münasibdir. Gəlay müştəri deyə alıcı səsləyənlərdən biri də Astaralı fermer Qəhrəman İbrahimovdur. Deyir, göz nuru ələməyim olan mandarin, limon, kinkan, portağal və kivləri gətirmişəm yarmarkaya. Bu gün yarmarkanın ilk günü olsa da belə alıcılar müəyyən qədər maraqlanan var, gələn də var, alan da var. Qiymətlərə gələndə isə, məsəl üçün, bizdə qiymətlər münasibdir. Yəni, marketlərə, digər bazarlara baxanda hər məhsulun özündə qiyməti harasa 50-60 qəpik aşağısı fərq var. Ucuz satılması öz məhsulunuz olduğunuza görə özünüz təyin eləmişsiniz də qiymətlərini. Bəli. 100-ə yaxın fermerin iştirak etdiyi kənddən şəhərə yarmarkasının ilk günü olduğundan alıcılar azlıq təşkil edirdi. Amma buna baxmayaraq qış yarmarkasında alış-veriş gedirdi. Belə olan halda qiymətlərlə maraqlandıq. Bazarla buranın fərqi var. Marketlərlə daha çox fərqi var. Qiymətlər yaxşıdır, münasibdir. Yəni, bütün hər yerdə belə münasib olsa yaxşıdır. Qiymətlərin münasib olması bura gələn vətəndaşların üzündən də hiss olunurdu. Lakin narazı olanlara da rast gəldik. Bəziləri qanil deyil, bəziləri yox. Bəziləri çox bağlı. Satıcılar da müştəri sarısından məmnun görünürdü. Necə deyərlər, alan razı, satan razı. Qiymətləri indi sizdən qabaq bir xanım gəldi, soruşdu, bizə dedik. Onlar da deyil, nə yaxşı ucuz. Bu reaksiyanı gördük. Yəni, yəqin ki, ucuzdur. 3 manatadır 1 kiloluq banka olan turşularımız. 3 fərqli ünvanda Gənclik Xırdalan və Binəqədi keçirilən kənddən şəhərə yarmarkası dekabrın 30-na kimi. Səhər saat 10-dan axşam 7-yə kimi davam edəcək. Yarmarkaların təşkilində əsas məqsəd Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə vətəndaşların qida və kənd təsərrüfatı məhsullarını, artan tələbatlarını təbii və yerli məhsullarla dolğun şəkildə ödəməkdir. Burada iştirak edən fermerlər tamamilə ödənişsiz şəkildə hər bir ləvazimatlarla, piştaxta ilə, tərəzi ilə, önlüklə və digər ləvazimatlarla təmin olunublar. Ona görə də bu ödənişsiz şəraitdə yaradılmış bu imkanlar fermerlərə məhsullarını daha münasib qiymətlərlə təklif etmək şəraiti yaradır. Onu da qeyd edək ki, karantin rejiminin tələblərinə tamam əl olunmaqla başlayan yarmarkada iştirak edən fermerlərin hamısı tibbi müayinə olunmaqla piştaxtaların arxasına keçiblər. Ərazidə dezinfeksiya işləri aparılmaqla bura gələn vətəndaşları ilk öncə temperaturu ölçülür, həmçinin tibbi maska və sosial məsafənin saxlanmasına ciddi nəzarət edilir. Maya Sabirqızı, Rüfət Əliyev, İTV Xəbər. Neftçala sakinləri bir vaxtlar ixrac etdiyi balıq məhsulları ilə postsovet məkanında məşhur olan Bankə balıq kombinatının inzibati binasının indiki bərbat vəziyyətindən narahatdırlar. Baxmayaraq ki, kombinat tarixi abidə statusu alıb, ancaq binanın uçulub dağılan görüntüsü sakinlərin gözdağına çevrilib. Tavan çöküb, dam örtüyü sıradan çıxıb, döşəmə çürüyüb. Bura Neftçala rayonunun Bankə balıq kombinatıdır. İndi inzibati binadan başqa kombinatdan əsər əlamət qalmayıb. Vaxtı ilə cəmaat buradan, Bankə qəsəbəsi buradan böyük bir məbləğdə çörək gedilib, böyük bir məbləğdə iş görülüb burada. Qoyublar, bu günlə çıxıb gediblər. Usul dağılma təhlükəsi var burada, pis vəziyyətdədir bu sarı. Vaxtı ilə bu kombinatda 2000-ə yaxın işçi çalışıb. Ötən əsrin 90-cı illərin əvvəllərində balıq kombinatının fəaliyyəti tamamilə dayandırılıb. O vaxtdan bugünə qədər 180 illik tarixə malik olan kombinatın qapısı necə bağlanıbsa, elə də qalıb. Bu kombinat işlərində bu bina əla idi, qəşəng idi. Hər bir şeydə vardı. Burada hər zaman 1400-1500 nəfər adam işləyirdi. İndi kombinat dağılandan sonra hərə bir tərəfə qaçdı, getdi. Bu bina da qalıb indi başına. Bu nəyə də baxan yoxdur, təmirləyən yoxdur. Gələcək nəsilsin bir... Nümunə olsun.
Məsələ ilə bağlı Mədəniyyət Naziri yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti ilə əlaqə saxladıq. Dövlət xidmətindən bildirildi ki, vaxtilə balıq kombinatının binası kimi fəaliyyət göstərmiş bu tikili hazırda şəxsi mülkiyyətdədir. Yerli əməkdaşlarımız tərəfindən tarixi abidəyə daimi nəzarət olunur. Tarixi abidənin bərpası qanunvericiliyə uyğun olaraq mülkiyyətçinin vəsaiti hesabına dövlət xidməti tərəfindən təsdiq edilmiş layihəyə uyğun olaraq mütəxəssislərin nəzarəti altında həyata keçirilə bilər. Xatırladaq ki, Neftçaladakı Bankə balıq kombinatı 1841-ci ildə taxtadan inşa edilib. Kombinatı vaxtilə Maylov qardaşları, sonra isə Hacı Zeynalabdin Tağıyev icarəyə götürüb. Sonralar rayonun Bankə balıq kombinatı kimi fəaliyyət göstərib. Bina tarixi abidə statusu alıb. Təyyar Nəsirli, Samir Qubadov, İTV Neftçala. İndi isə efiri həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin saat 12 buraxılışı davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Nari. Aydın, az sonra hansı xəbərləriniz olacaq? Enara saatin tamamında biləcəksiniz ki, Türkiyəyə uçuşlar yerinə yetirəcək Ermənistan aviya şirkəti məlum olub. Belə bir xəbər də var ki, bayram tədbirləri təxirə salınmalıdır bu çağırışı. Dünya Səhiyyə Təşkilatı edib. Daha hansı xəbərlə olacaq? Saatin tamamında biləcəksiniz. Buyurun, söz sizdə. Təşəkkürlər.